Azərbaycanda qida təhlükəsliyinin təmini istiqamətində hansı işlər görülüb və bundan sonra hansı işlərin görülməsinə ehtiyac var? Bu barədə danışacaq, xüsusilə də həssas bir dönəmə daxil olmuşuq. Elə sujetdə də qeyd olundu ki, yanvar-iyun aylarında vəziyyət daha kritik olur, xüsusilə də zəhərlənmələrlə bağlı. Bu səbəbdən də çalışacaq ki, bu barədə də müzakirə aparaq və studiyamızın qonağı Aktanın şöbə müdürü Ramazan Nəbiyevdir. Ramazan bəy, zəhmət olmasan, buyurun studiyamıza. Xoş gördük sizi. Salam, xoş gördük. Təşəkkür edirəm Ramazan bəy. Bugünün yəni qida təhlükəsizliyi gününə təsir edilməsi əsas məqsəd dünya əhalisini keyfiyyətli ərzaq, qida məhsullarına olan təminatı nəzərdə tutur. Ölkəmizdə necədir vəziyyət? Biz istehlakçılarımızı həmin keyfiyyətli məhsullarla təmin edə bilirmi və qida təhlükəsizliyi, qida xəstəlikləri ilə bağlı ölkəmizdə vəziyyət necədir? Təşəkkür edirəm əvvəlcə dəvətə görə. İlk öncə qida təhlükəsizliyi günü ilə bağlı bildirmək lazımdır ki, bu il artıq üçüncüsü qeyd olunur. BMT tərəfindən sujetdə də gördük ki, təsis edilibdir 2019-cu ildə və hər il qida təhlükəsizliyi, ümumdünya qida təhlükəsizliyi günü deyək, bu müxtəlif şüar altında, müxtəlif şüarlar altında qeyd olunur. Bu ilki şüar qida təhlükəsizliyi hər kəsin işidir formasında təsbit olunub. Bildiyiniz kimi, qida təhlükəsizliyinin təmin edilməsi bizim süfrəmizə gəlib çıxan qidaların təhlükəsiz olması üçün birgə səylər mövcuddur. Yəni, bunu qida məhsullarını yetişdirən insanlardan tutun, onları daşıyan, saxlayan, satışı ilə məşğul olan, hazırlayan, hətta servis edən insanların birgə səyi nəticəsində biz təhlükəsiz qida ilə təmin oluna bilirik. Burada da hal-hazırda qlobal ticarətin çox artmağı və bunun qidanın qlobal ticarətinə də təsirsiz ötüşməməsi hal-hazırda bizi o nöqtəyə gətirib çıxarıb ki, dünyanın hər hansı bir nöqtəsində qida məhsulları ilə bağlı yaşanacaq bir insident bir anda bir ümumdünya problemə də çevrilə bilər. Ona görə artıq BMT səviyyəsində, ümumdünya səviyyəsində qida təhlükəsliyi məsələsinə diqqət cəlb etmək üçün baxın, bu 7 iyun tarixi təsbit olunub və belə deyək, qabağımızda 5 əsas çağırış var. İstehlakçılar da bunlardan kənar deyil. Birincisi dövlətdir. Dövlətlərin təhlükəsiz qida vətəndaşlarını təmin etmək üçün uyğun tənzimə və nəzarət sistemlərini qurmaqla bağlı çağırışdır. İkinci çağırış istehsalçıların, yəni ilkin istehsaldan tutun qida məhsullarını yetişdirənlərin qabaqçıl beynəlxalq təcrübəni, qabaqçıl təcrübələri tətbiq etməsidir. Üçüncü, bu bizneslə məşğul olanların satarkən, daşıyarkən qida təhlükəsizliyini qoruyub saxlamaqla bağlı öhdəlikləridir. İstehlakçılardan yan keçmirik. İstehlakçılar bu təhlükə ilə, təhlükəli qida ilə təhlükəsi, daha doğrusu təhlükəli qida olmur, onu demək lazımdır. Bir qida məhsulu artıq təhlükəlidirsə, o qida hesab olunmur. Yəni, təhlükəsizlik göstəriciləri ilə bağlı məlumatlı olmaq, öz hüquqlarına aktiv şəkildə istifadə etmək və beşincisi olaraq da, son olaraq da bu dörd bütün tərəflərin, maraqlı tərəflərin bir-birilə qarşılıqlı əlaqəsi. Baxın, bu nöqtəyə diqqət cəlb eləmək üçün artıq biz üçüncü ildir ki, Ümumdünya Qida Təhlükəsizliyi gününü qeyd edirik. Ölkəmizdə də tədbirlər davam edir bununla bağlı. Təbii ki, Azərbaycanda da bu sahədə son illərdə daha intensiv işlər görülür, amma hələ də dünyada bu sahədə lider olan ölkələr var. Az öncə də qeyd olundu, Finlandiyada, İrlandiya, Niderland kimi ölkələrin adları çəkildi ki, bunlar qida təhlükəsizliyində birinci, ilk üçlüyü bölüşürlər. Azərbaycanda da buna dair müxtəlif normalar hazırlanıb və yəqin ki, müəyyən düzəlişlər də, irəliləyişlər də olacaq bu istiqamətdə. Hansı normalar var və belə deyim, nələrin düzəlməsinə ehtiyac var? Biz artıq bu il üçün ictimaiyyətə də açıqlamışıq. 2020-ci ildə ki, qida təhlükəsizliyi vəziyyəti 2019-cu ildə müqayisə olunub və artıq neçə faiz bu sahədə irəliləyiş əldə etmişik, bəllidir, sujetdə də qeyd olundu. 8%-dən artıq bir irəliləyiş qeyd olunubdur. Bütün indikatorlar üzrə, yəni burada 20-yə yaxın bir indikator səbətindən söz gedir. Qida zəhərlənmələri bunlardan biridir. İdxal olunan məhsullarda aşkarlanan nöqsanlar bunlardan biridir. Deyəlim ki, küçədə, açıqda heyvan kəsimi ilə bağlı halların sayı bunlardan biridir. Yəni, müxtəlif indikatorlar üzrə 8%-dən artıq bir irəliləyiş əldə olunub. Təbii ki, bu irəliləyiş son deyil. Bu, sadəcə keçən illə müqayisədə
göstərilən bir nəticədir. Ona görə bu sahə elə bir sahədir ki, burada irəliləyiş davamlı olmalıdır. Bir məsələni soruşmaq istəyərdik. Biraz əvvəl dediyiniz üçün bu ilin şüarı qida təhlükəsizliyi hər kəsin işidir. Bəli. Amma heç bir istehlakçı istəməz ki, keyfiyyətsiz qida əldə eləsin, onu istehlak eləsin, onun zərərini çəksin. Ölkəmizdə bütün hallarda bunun əsas vəzifəsi, məsuliyyəti məhz sizin agentliyin üzərinə düşür. Baxın, hansı yenilikləriniz var ki, hansı istehlakçıları hansı formada maarifləndirirsiniz ki, yəni biz keyfiyyəsiz məhsullardan istifadə etməyə, həm bu istehlakçılara aiddir, onun istehsal edən və idxal edən sahibkarlara da aiddir. Təşəkkür edirəm. Bəli, dövlətin buradakı vəzifəsi, əsas vəzifəsi bu sahəni tənzimləmək və ciddi nəzarət tədbirlərini həyata keçirməkdir. Bu bir mənalı. Agentlik də bu funksiyalarından irəli gələrək tədbirləri həyata keçirir. Yəni, sujetdə də gördük, istər yerli istehsal məhsullarla bağlı, istər idxal məhsullarla bağlı ciddi nəzarət tədbirləri və sizin də qeyd etdiyiniz kimi normalar. Yəni, yeni bir qida təhlükəsiz sistemindən bəhs ediriksə, artıq biz qabaqçıl beynəlxalq təcrübəyə uyğunlaşdırmalıyıq normalarımızı. Çünki bütün dünyada bu ümumdünya məsələ halına gəlibdir deyə, bütün dünyada təhlükəsiz qidanın tərifinin bir olması üçün addımlar var. Yəni, bu qida məhsulunun, hər hansı bir qida məhsulunun təhlükəli olub-olmamasını müəyyənləşdirmək bütün belə deyək, ölkələrdə, bütün normalarda eyniləşdirməyə doğru bir gediş var. Yəni, məndə təhlükəlidirsə, mənim ölkəm bunu təhlükəli hesab edirsə, digər bir ölkədə də təhlükəli hesab edilməlidir ki, həm beynəlxalq ticarətdə maneələr yaranmasın, həm də hər kəsin hədəfi, hər kəsin istiqaməti bir olsun. Bu mənada istehlakçıların hüquqları ilə bağlı dediyiz. İstehlakçıların bu məsələyə cəlb edilməsi agentlik yaranandan etibarən, yəni qoyduğu konsepsiyada bütün beynəlxalq qabaqçıl təcrübəyə uyğun olaraq, istehlakçılar bu işin çox önəmli, yəni üç tərəfi var məsələni desək, dövlət, sahibkar və istehlakçı. İstehlakçı üç ayağından biridir. Agentlik də yarandığı gündən etibarən istehlakçıları bu məsələyə cəlb etmək istiqamətində istər mətbuat vasitəsilə, istər birbaşa onlarla görüşlər vasitəsilə öz səylərini göstərir. Onu qeyd etmək lazımdır ki, agentliyin məsəl üçün 1300 çağrı mərkəzi var. İstehlakçı hüquqları ilə bağlı, pozulmuş istehlakçı hüquqları ilə bağlı şikayətlərin, təkliflərin qəbul edildiyi. Yəni, o statistikanı verə bilərik ki, il bə il həmin o 1300 çağrı mərkəzində daxil olan müraciətlərin sayı çox kəskin şəkildə artır. Bu da onu göstərir ki, yəni istehlakçılar artıq yavaş-yavaş da olsa öz aktivliklərini göstərirlər. Nə qədər öz aktivliklərini göstərsələr, bu sahəyə də tövbələri o qədər çox olacaq. Mənim üçün maraqlıdır ki, həmin istehlakçılar nə dərəcədə məlumatlıdırlar? Tutaq ki, 1300 çağrı mərkəzinə gün ərzində dəfələrlə zəng daxil olur və müxtəlif şikayətlər daxil olur. Onlar nə qədər sizin birbaşa quruma daxil olan şikayətlərdir? Yoxsa bir məlumatsızlıq var, insanlar dəqiq olaraq bilmirlər kimə şikayət etsinlər, hansı istiqamətdə şikayət etsinlər? Desəm ki, bizim istədiyimiz səviyyədədir, bu üç ayaqdan biri istehlakçıların bu məsələdə aktivliyi deyil. Amma mənzərə odur ki, yəni məsələn, yaxşı tərəfindən baxsaq odur ki, bu gündən günə artım göstərir. Yəni gündən günə istehlakçıların məlumatlılığının artdığını görürük, gündən günə istehlakçıların prosesdə aktiv iştirakını görürük. Amma vəziyyət istədiyimiz yerdədimi deyil. Təbii ki, bəzən elə müraciətlər daxil olur ki, düşünürük ki, bu istehlakçı öz hüquqlarından bir xəbərdir. Amma ən əsası odur ki, yavaş-yavaş da olsa istədiyimiz tendensiyada gediş var. Əsas məsələlərdən biri indiki mərhələdə zəhərlənmələrdir. Çünki bilirik ki, yayda bu məsələ xüsusilə həssaslaşır. Və sizin də az öncə, daha doğrusu sizin dediyiniz sujetdə AKTA-nın statistik məlumatlarına diqqət çəkildi və qeyd olundu ki, 187 zəhərlənmə halı müşahidə olunub və təxminən 24 nəfərin səhv etmirəmsə həyatını itirdiyi qeyd olundu 2020-ci ildə. İndiki mərhələdə bunun qarşısını almaq üçün daha az olması üçün bu rəqəmlərin hansı addımları atılır? Bu rəqəmlər ümumiyyətlə nəyi göstərir? Ümumiyyətlə, sujetdə də qeyd olundu, 600 milyon insan il ərzində Dünya Səhiyyə Təşkilatının təxminlərinə görə qida zəhərlənməsi deməyək, daha geniş tərif götürək, qida mənşəli xəstəliklərə yoluxur. Qida zəhərlənmələri qida mənşəli xəstəliklərin bir alt qrupudur. Bu, o deməkdir ki, hələ bu təxmin ediləndir, bu buzdağının görünən hissəsi ola bilər. Hər il dünyada 10 nəfərdən biri qida mənşəli xəstəliyə yoluxur. Bu da sosial-iqtisadi rifaha,
bizim səhiyyə xərclərimizə, ümumiyyətlə iqtisadiyyata, belə deyə, sağlam gələcəyimizə təsirsiz ötüşmür. Qida zəhərlənmələri ilə bağlı tendensiya bütün dünyada olduğu kimi, Azərbaycanda da odur ki, əlbəttə ki, hamıya bəlli olduğu kimi, yay aylarında temperaturlar artdığı üçün və qida zəhərlənmələrinə səbəb olan mikroorqanizmlərin inkişafı üçün daha əlverişli bir şərait yarandığı üçün bu temperatur artımı nəticəsində yay aylarında qida zəhərlənmələrinin sayı artır. Bəs niyə yanvar? Ancaq süjetdə göründüyü kimi bu tendensiya belə olsa da bəzən elə növbədən kənar hadisələr yaşanır ki, o ümumi tendensiyanı pozur və yaxud da ümumi tendensiyaya əks bir statistika çıxır ortaya və onu açıqlamaq məcburiyyətində qalırıq. Yanvar ayındakı məsələ, əgər xatırlayırsınızsa, yeni il ərəfəsində və yeni ildən sonraki dövrdə tərkibində metil spirtinin miqdarı çox olan alkoqollu içkilərin istehlakı ilə bağlı, onların bir mərkəzdə hazırlanıb dövrəyə buraxılması ilə bağlı qeyri-qanuni olaraq bir hadisə yaşanmışdı və eyni mərkəzdən gələn həmin o alkoqollu içkilərin istehlakı nəticəsində bir çox vətəndaşımız həyatını itirmişdi. Məhz o hadisə o bir hadisə nəticəsində vəfat edən... Yəni, ənənəvi hal deyil bu. Xeyr, o bir hadisə nəticəsində o yanvar ayındakı statistika təəssüf ki, yuxarı olmuşdur. Normalda, yəni yay aylarında biz daha... Normalda, bəli, tendensiya odur ki, yay aylarında daha çox müraciət, daha çox ölüm halı yaşanır. Ramazan bəy, istehlakçı özü hüququnu bilməlidir. Yəni, hər kəslə danışanda, hamı bu haqda danışır, bu haqda deyir. Amma istehlakçı heç vaxt istəməz ki, keyfiyyəsiz məhsula istehlak eləsin və bundan hər hansı bir fəsadlar törətsin. Dediyimiz ki, bununla bağlı nəzarət edən konkret bir qurumlar var və əsas da sizin qurum bununla məşğuldur. Baxın, necə etməliyik ki, bir sıra inkişaf etmiş ölkələrdə kimi Azərbaycanda da ekoloji təmiz məhsulları biz istehlakçı olaraq istifadə edək, istehlak edək ki, belə problemlər yaşanmasın. İstehlakçı hüququnu bilməlidir, bunu qoyduq. Amma adiyyət qurumları bununla məşğul olmalıdır. Yəni, ölkəyə idxal olunan məhsullara nəzarət olmalıdır. Yəni, hər hansı bir məhsul ölkəmizə gəlir, sonra zəhərlənmə hadisəsi baş verir və deyirik ki, istehlakçı hüququnu bilməlidir. Ona görə, keyfiyyəsiz məhsul aldı ona görə. Əlbəttə, onu demək lazımdır ki, dövlət tərəfindən bu dediyimiz məsələlərə öz funksiyalarını tənzimləmə və nəzarət funksiyalarını bütün belə deyək də, səylərini ortaya qoyaraq həyata keçirir. İdxal məhsullarına, yəni nümunə verəsi olsaq, idxal məhsullarına münasibətdə gələn hər məhsul agentlik tərəfindən nəzarətə cəlb olunur və nəzarət nəticəsində onun təhlükəsiz olduğu təsdiq edildikdən sonra ona qida təhlükəsizliyi sertifikatı verilir və o artıq dövrəyə buraxılmasına icazə verilir. Eyni ilə yerli istehsal məhsullarda, o yerli istehsal məhsullarını istehsal edən müəssisələr qida təhlükəsizliyi qeydiyyatına alınır. Onların məhsulları mütəmadi olaraq analizə cəlb olunur, laborator müayinələrə cəlb olunur. Eyni zamanda biz də qurum kimi, istehlakçılar kimi gedib satın alma yolu ilə ərzaq satışı bazarından qida məhsulları əldə edib, onları laborator müayinəyə cəlb edib, monitorinqləri həyata keçirdik. Bu, dövlətin öz funksiyaları yerində. Ancaq onu qeyd etmək lazımdır ki, qida zəhərlənməsinə səbəb ola biləcək hal qida zəncirinin bütün mərhələlərində baş verə bilər. Yəni, bu qida məhsullarının yetişdirilməsində ona belə deyək, artıq miqdarda agrokimyəvi pestisid maddələrinin istifadəsindən tutun ki, bu artıq dövlət nəzarəti çərçivəsində artıq təsbit olunmalıdır və o məhsul dövrəyə buraxılmamalıdır. O məhsullar daşınarkən, satılarkən, hətta yəni biz bütün o mərhələlərdən qida məhsulu təhlükəsiz olaraq keçib gəlib, evimizə, mətbəximizə girdikdən sonra belə artıq bizim onu düzgün emal etməməmiz, bizim onunla düzgün davranış sərgiləməməmiz gətirib qida zəhərlənməsinə çıxara bilər. Burada bir statistikanı da vermək lazımdır ki, süjetdə yox idi. Azərbaycanda həm 2019-da, həm 2020-də qida zəhərlənmələrin baş verdiyi, hadisələrin baş verdiyi məkanları biz təhlil eləndə ən çox açıq ara fərqlə, ən çox baş verən yerlər məişət zəminidir. Yəni, və ən çox buna səbəb olan məhsullar da konserva məhsullardır. Yəni, bu onu göstərir ki, hələ də bizim bəlkə də evdə hazırladığımız, ev şəraitində hazırladığımız müəyyən o konserva məhsulları, turşular və s. məişət zəminində çox-çox daha böyük sayda, çox-çox daha yüksək sayda qida zəhərlənmələrinə səbəb olur. Yəni, bu proses biz qidanı istehlak edib
bitirənə kimi davam edən bir prosesdir. Ola bilər ki, bütün mərhələlərdən qida məhsulu təhlükəsiz olaraq gəlsin, keçsin. Ancaq son anda biz onu evimizdə istehlak etməzdən öncə onunla davranışımız bir də gətirib... Zəncir var, bəli, zəncir var. Bir-birinə bağlıdır. Amma onu demək lazımdır ki, qısaca desəm, Dünya Səhiyyə Təşkilatının çox primitiv, hər yerdə tətbiq edilə biləcək, həm evimizdə, həm ictimai yaşam müəssisələrində 5 əsas qızıl qaydası var ki, bu 5 əsas qızıl qaydanı tətbiq etməklə bir qida zəhərlənmələrinin qarşısını ala bilərik. Birinci qızıl qayda təhlükəsiz xam maldan və sudan istifadə etməkdir. İkincisi təmizliyə riayət etməkdir. Yəni bildiyiniz kimi bütün mikroorqanizmlər patogen olmasa, insan səhhətinə zərər verməsə də torpaqda, suda, hətta insanın orqanizmində, heyvanlarda təhlükəli mikroorqanizmlər var. Ona görə onlarla rəftardan öncə, qida məhsullarını hazırlamazdan öncə təmizliyə riayət etmək həmçinin hazırlıq zamanı çox önəmlidir. Üçüncü məsələ onların emal edilməsi zamanı düzgün temperatur rejimlərinə riayət etməkdir. Bildiyiniz ki, müəyyən temperatur dərəcəsi bütün mikroorqanizmlərin ölümünə gətirib çıxara bilir. Üçüncü məsələ çiy və bişmiş məhsulların təmasını bir-birindən mütləq sürətdə kəsməkdir. Çünki çiy məhsullar hələ də mikroorqanizm daşıyıcısıdır, amma hazır məhsullar artıq bizim istehlakımızdan öncə heç bir prosesə məruz qalmayacağı üçün onun çiy ilə təması onu da çirkləndirib bizi zəhərləyə bilər. Ona görə dolabımızda da, yəni mətbəxtdə soyuducu dolabımızdan tutun, digər sahələrdə çiy və bişmiş məhsulları ayırmaq və sonuncu da təhlükəsiz saxlama qaydalarına riayət etməkdir. Hər bir məhsulun üzərindəki saxlama rejiminə uyğun olaraq onun yararlılıq müddəti boyunca həmin rejimdə saxlanmasına riayət etməkdir. Bu 5 əsas çox primitiv, sadə qızıl qaydanı tətbiq etməklə əsasən biz qida zəhərlənmələrinin qarşısını ala bilərik. Təbii ki, 5 əsas qaydanın tətbiq edilməsi istiqamətində də müəyyən maarifləndirmə işləri aparılmalıdır və aparılır da, bunu da bilirik. Amma qarşıdakı 4 ildə, növbəti 4 ildə, yəni siz tam sağlam qidaya keçidlə bağlı müxtəlif işlər görüləcəyini söylüyorsunuz. Bu necə baş verəcək? Növbəti 4 ildə hədəflər nələrdir? Buna necə nail ola biləcəyik biz? Bildiyiniz kimi, Azərbaycan Respublikasının qida təhlükəsinin təmin edilməsi üzrə dövlət proqramı var. 2025-ci ilə qədər dövlət proqramının tam icra edilməsi nəzərdə tutulur. Burada çox müxtəlif hədəflərdən gedir söhbət. Qida təhlükəsizliyi sahəsində istər özəl, istər dövlət sektorunda kadr potensialının yüksəldilməsindən tutun, mütəxəssislərin yetişdirilməsindən tutun, laboratoriya infrastrukturunun inkişaf etdirilməsindən tutun, normaların bayaq qeyd elədiyim kimi qabaqcıl beynəlxalq təcrübəyə uyğunlaşdırılmasından tutun. Digər bütün istiqamətlərdə hədəflər müəyyənləşdirilir və bu hədəflərə artıq biz dövlət proqramının icrası nəticəsində çatdıqda artıq daha rahat deyə biləcəyik ki, bizim ölkəmizdə qida təhlükəsini tam təmin etmək üçün yetərli belə deyək, resurslarımız mövcuddur. Və bu sahədə artıq gözlənilən işlər görülüb bitirilib. Təşəkkürümüzü bildiririk sizə. Mən təşəkkür edirəm.